İmam Hüseyn əleyhissalam dahilərin dili ilə. Britaniyalı səyahətçi və yazar Freya Madeline Stark. İslam dünyasında şiələr İmam Hüseynin xatirəsini əziz tutar və Məhərrəm ayının ilk 10 gününü onu ağlamaqla keçirərlər. O hardakı öz düşərgəsini qurub, necə düşmənlər onu mühasirəyə alıblar, onu suya yaxın buraxmayıblar. Bütün detallar o qədər canlıdır ki, sanki hadisənin üstündən 1257 il keçməyib. Kim həmin şəhəri ziyarət edir, hətta onun tarixini belə bilmədən insanın həqiqətən çox xeyirli olur. Bu, tarix boyunca baş vermiş bir neçə hekayədən biridir ki, mən onları göz yaşlarımı saxlaya bilmədən oxuya bilmirəm. Çilili şair və yazar Roberto Bolaño Avalos. Hüseyn əleyhissalamın Yezid tərəfindən öldürülməsi böyük siyasi səhv idi ki, bu da Bəni Üməyyənin işsiz soraqsız məhvinə səbəb oldu.